Əziz dostlar, kanalımıza abunə olmağı unutmayın. Bir-birindən maraqlı videoları kanalımızda izləyə bilərsiniz. Qoç bürcü, daxili güc, spontan enerji, özünə güvən. Noyabr qoçlar üçün xəyal qırıqlığı ilə dolu ola bilər. Hər iş planlandığı kimi getmədiyi gerçəyi var və bu sizi ruhdan salmamalı, özünüzə inamı itirməməlisiniz. Depressiyaya təslim olmayın. Əksinə, istirahətə zaman ayırın və gələcək zamanlar üçün güc toplaya bilin. Etdiyiniz şeydən əminsiniz. Bu səbəblə bir çox insana təsir edir və eyni zamanda onlara ilham verirsiniz. Evinizə biraz zaman ayırın. Rahat bir evdə çox daha yaxşı hiss edəcəksiniz. İmmuniteti möhkəmləndirməyə çalışın. Bu günlərdə həssassınız. Amma süni məhsullara güvənməyin. Yaxın ətrafınızdan diqqət və qayğı hiss edəcəksiniz. Bu da sizə güvən bəxş edəcək. Buğa bürcü. Güclü və inatkar, lakin praktik və qətiyyətli. Noyabr ayında planetlərin və ulduzların mövqeyi yenidən dəyişir. Kiçik həsarət alarkən diqqətli olmalısınız. Məsələn, ev işləri və ya idman zamanı. Bacardığınız qədər təhlükəli vəziyyətlərdən xəbərdar olun. Əks təqdirdə buğa iş həyatında, eləcə də şəxsi həyatda sakit bir dövr gözləyə bilər. Təmiz hava sizi daha yaxşı hiss etdirəcəkdir. İdman həvəskarı deyilsinizsə, heç olmasa gəzintiyə çıxın. Sağlamlıq təhsildən daha vacibdir. Xoşbəxtçiliyiniz ətrafınızdakı bəzi insanları narahat edir və sizin qeybətinizi edirlər. Bu cür hallar olduqda fikir verməyin. Gözəl günlər sizi gözləyir. Əkizlər bürcü, yumor və yaradcılıq hissi ilə səmimi və nəzakətli bir xarakter. Kariyera uğurlarının sayəsində müsbət əhval ruhiyyədəsiniz. Əkizlər bunu şəxsi həyata keçirməyi bacarır. Bu gerçəkliyin fonunda yeni insanlarla asanlıqla və lütflə tanış olacaqsınız. Noyabrda əylənəcəksiniz. Tək həyatın sərgüzəşləri və faydalarından zövq alacaqsınız. Bu aşiq olanlara da aiddir. Missiyanı başa çatdırmamısınızsa, üzülməyin və qəzəblənməyin. Bu, hər kəsin başına gələ bilər. Əhval ruhiyyəniz yerindədir. Ona görə də müsbət enerji yayırsınız. Yaxınlarınızı ziyarət edin. Nələr olub bitdiyini öyrənəcək və bütün axşam boyu söhbət edəcəksiniz. Bu ay havaların fərqli keçməyinə görə geyiminizə fikir verin. Xəstələnmə ehtimalı yaşaya bilərsiniz. Xərçəng bürcü. Duyğusal, lakin həssas bir xarakter. Qeyri-sabit və utanan. Noyabr ayında xərçəng əvvəlki başarılı işlərinin sayəsində əldə etdiyi müvəffəqiyyət və sülhdən hələ də faydalana bilər. Özünüz üçün daha çox vaxtınız olacaq. Buna görə də bundan maksimum yararlanın. Sağlamlıq ilə əlaqəli və ya yaxşı bir şey ilə özünüzü mükafatlandırın. Çalışın, özünüzü yaxşı vəziyyətdə saxlayın. Bu sayədə xərçəngin tez-tez əziyyət çəkdiyi payız xəstəliklərindən qaçınmaq olar. İş yerində daha yüksək bir mövqi tutmağa başlaya bilərsiniz. Yolunuz genişdir, zarafatlarla doludur və ətrafınızda müsbət enerji yayırsınız. Düşündüyünüz ideyaları yerinə yetirməyə tələsməyin. Necə deyərlər, yüz ölçün, bir biçin. İstər həyat yoldaşınız, istərsə də sevgilinizlə vaxt keçirməyi unutmayın. Onlara diqqət, qayğı göstərin. Şir bürcü, cəsarət, özünə inam, inamlı və dürüst şir. Noyabr ayı bəzi payız depressiyaları ilə qarşılaşa bilərsiniz. Şir demək olar ki, başa çatmış ili nəzərdən keçirməyə başlayacaq və fərqli şəkildə edilənləri ölçüb biçəcək. Bürçlərə görə xəstəliyin qarşısını almağın ən yaxşı yolu bunu qəbul etməməkdir. Keçmişi dəyişdirə bilməzsiniz. Onun üçün bu an xoşbəxt olun. Pis vərdişlərdən imtina etməyin vaxtı gəldi. Bu günlərdə ulduzlar sizi dəstəkləyir. Fiziki və zihni vəziyyətiniz yaxşı balanslaşdırılmışdır
və bu, həmişə belə olması mütləqdir. Daha tez-tez dincərin. Alış-veriş edərkən maddi durumunuza diqqət yetirməyiniz məsləhətdir. Qız bürcü. Qız ehtiyatlı, lakin ağıllı və diqqətli olur. Noyabr ayında ailəsi ilə daha çox vaxt keçirməlidir. İş problemlərini unudacaq və yalnız ahəngdən zövq alacaqsınız. Köhnə yaxşılığın qarşılığını verməkdən çəkinməyin. Əks tədqirdə digəri sizi haqlı olsa belə egoist olmaqda ittiham edə bilər. Dəstək və xeyirxahlıq vədlərini verməkdən çəkinməyin. Yaxşı pul qazanmaq və maddi varlıq əldə etmək imkanınız olacaq. Bu şansı sınayın və buraxmayın. Sən maşın deyilsən, bədəniniz ən az zaman-zaman istirahat etməlidir. Noyabr ayında diqqətli və bir o qədər də məsuliyyətli olmağınız məsləhətdir. Tərəzi bürcü, ədalət, rəğbət, uyum və ağıl. Noyabr ulduzlara görə tərəzi üçün müsbət bir ay olacaq. Karyeranızda və münasibətlərinizdə uğur qazanmağı gözləyə bilərsiniz. Vəziyyətlər nəhayət sakitləşəcək və bir cüt olaraq romantik anlarınız ərzində harmoniyadan zövq alacaqsınız. Digər tərəfdən, subay olanlar mümkün qədər sosial vəziyyətdə yaşamalıdırlar. Bu, müsbət enerjini əks etdirəcəkdir. Səbirli olun və işinizi başa çatdırmaq üçün vaxt ayırın. Bir kitab oxumağınızdan xeyli müddət keçib, sizi üzənlərə bir şans verin. Gülməli və əyləncəli olduğunu görəcəksiniz. Tələskənlik etməyin, bədəninizi dinləyin və nə istəsə onu verin. Noyabr ayı sizə düşərli ay olacaq və siz özünüz də nələrsə etməyə cəhd edin. Əqrəb bürcü, müşahidəçi, döyüşçü, uzaq görən və başqalarını başa düşən. Noyabr ayında əqrəb yaxın dostlarının keçmişini və köklərini araşdırmalıdır. Yalnız çətin anlarda sizə həmin dostlar kömək edə bilər. Əvvəlki hadisələri yavaş-yavaş unutmağa və diqqətlə normala qayıtmağa başlayacaqsınız. İş yerində heç bir şey qaçırmayın ki, sizə qarşı çıxa bilərlər. Həmişəkindən daha çox işləmək üçün səssizliyə ehtiyacınız var ki, həmkarlarınızı nitqləri ilə sizi yayındırmasına imkan verməyin. Bir müddətdir, bütün ailənizlə bir araya gəlmək şansınız yoxdur. Təşəbbüs göstərin və bir toplantı təşkil edin. Normal həyat tərziniz vücudunuzu yaxşılaşdırır. Ailənizə vaxt ayırmağa, onlara sevginizi bəxş etməyə çalışın. Oxatan bürcü, məqsəd yönlü, enerjili, arzulu və səylə doludur. Oxatan noyabr ayında karyerasına diqqət yönətməli və təhlükəni hiss edib onu özündən uzaqlaşdırmalıdır. Heç bir şeyin sizi narahat etməsinə imkan verməyin. Hətta qarşıdan gələn yeni il atmosferi belə. Bir neçə asudə fəaliyyətinizi atlamalı olacaqsınız, amma buna dəyər. Bu ay intellektual əsaslı fəaliyyət üçün ən yaxşısını ümid edir. Məşq etməyə vaxt ayırın. Günün əvvəlindən hirslənməyin və üzülməyin. Sizi heç bir problem gözləmir. Diqqətinizi ətrafınıza yaya bilərsiniz. Noyabr ayı sizin üçün həm yaxşı, həm pis olacaq və nəticə çıxarmaq məsləhətdir. Oğlaq bürcü, mühafizəkar, praktik, ehtiyatlı, inadkar və ciddidir. Ulduzlar oğlaqda ən xoş arzularını bildirsələr də, ilin son rübündə münasibətlər sayəsində ailədə problemlər ola bilər. Kiçik anlaşılmazlıqlar üzündən mübahisələr yaşaya bilər və prinsipə girəcəksiniz. Xoşbəxtlikdən vaxtında bu kiçik şeylərin ahənginizə qarışmamalı olduğunu başa düşəcəksiniz. Buna görə fikir ayrılıqları tezliklə aradan qaldırılacaq. Həqiqətin olduğuna tamamilə əminsinizsə, müdirinizlə mübahisə etməkdən çəkinməyin. Peşman olmadan özünüzü əzizləyə bilərsiniz. Axı, sən buna layiqsən. Son vaxtlar həqiqətən çox çalışmışsınız. Ruh halınız indi bəlkə bir az sınmış ola bilər, amma həvəsdən düşməyin. Səbirli və təmkinli olmağınız yaxşıdır. Noyabrda
bəzi iş haqqında maraqlanacaqsınız. Çalışın, sona kimi maraqlanın. Hər işdə bir xeyir var. Dolça bürcü. Təcrübə hissi ilə emosional və romantik. Noyabrda vəziyyət yenidən sabitləşəcək. Ulduzlar sabit və pozitivdir. Münasibətlərdəki problemlər azaldı. Dolça boş vaxtını ən yaxınları ilə keçirə və ya idmanla məşğul ola bilər. Bütün münasibətlərinizi gücləndirmək üçün bu dövrdə də yaxşı istifadə edin. İş yerində fikirlərinizi yayındırmamalısınız. İş zamanı evinizdəki problemləri düşünməyin və fikrinizi yayındırmayın. Evdə biraz vaxt keçirin. Son vaxtlar başqa yerdə olursunuz. Bu da sizə yaxşı təsir göstərəcək. Düşüncəli görünsəniz də çalışıb işlərinizdən soymayasınız və daha çox çalışasınız. Balıq bürcü, təvazökar və həssas, güclü daxili qavrayışı və ilhama sahib. Noyabrda münasibətlərdə müsbət enerji gözləmək olar. Köhnə düşmənlərinizlə barışacaqsınız və bütün problemlərinizi unudacaqsınız. Həyatınızda yeni bir varlıq sizi zənginləşdirəcəkdir. Balıq bürcündəki cavanlar daha da inkişaf edəcək və öz karyeralarında dönüş yarada biləcəklər. Siz tərəf üçün münasib əhval-ruhiyyədəsiniz. Buna görə də tərəddüd etməyin və dostlarınızla və ya öz başınıza çıxın. Çox güman ki, kiminləsə tanış olacaqsınız. Artıq dəriniz qayıqkeş olduğunuz üçün sizə minnətdar olacaqdır. Özünüz öz xasiyyətinizdən yorula bilərsiniz. Onun üçün də başqalarını da düşünün, yəni yaxın ətrafınızı. Əziz dostlar, kanalımıza abunə olmağı unutmayın. Bir-birindən maraqlı videoları kanalımızda izləyə bilərsiniz.